Salam əziz YouTube izləciləri. Bu gün sizə Xalqlar Dostluğu metrosunun çıxışında 9 mərtəbəli binanın 2-ci mərtəbəsində orta blokda 2 otağlı mənzil təqdim edəcəm. Mənzil tam təmirlidir və təmirdən sonra yaşayış olmuyub. Mənzildə pol taxtadır. İsti sistemi var, mərkəzidir. Özü də çox istidir. Belə bir balkonu var. Buradan balkonu gəlisizə təqdim edim. Baxın belə bir balkonu var. Çox hissəni tam çəkməyəcəm. İşıq sistemi tamamilə dəyişdirilib, kanalizasiya sistemi də dəyişilib, tük boru ilə əvəz olunub. Blokda damafon var. Bura mənzilin giriş hissəsidir. Baxın. Mənzilə girdik. Giriş isə buradadır. Hamam, tualet ayrı-ayrıdır. Bura mənzilin kladovkaçasıdır. Yəni əşyalar yığmaq üçün çox gözəldir. Bura mənzilin əl yolcusudur. Burada bura da tamamilə yenilənib. Yəni ümumi mənzil tam yenilənib. Bura isə mənzilin hamamıdır. kisiz dalaq yataq otağına. Bura mənzilin yataq otağıdır. Burada da gördüyünüz kimi hər bir şey yenilənib. Çox gözəl mənzildir, çox gözəl aurası var. Kir yaşadı. Metroyə cəmi 50 metr, hardasa 45 metr məsafəsi var. Elə bir ki, blokdan çıxdınız metrodur. Bura balkon hissə gedir. Bir balkon qatılıb, bir balkon isə qatılmayıb. Açıq qalır. Bura balkon hissədir və burada Avtopleyə var. Burda da var, yəni həyəti çox genişdir, geniş parkovkası var. Şəhərin istənilən istiqamətinə burdan getmək olar, rahat getmək olar. Bura isə mənzilin mətbəxidir. Burda da hər bir şey nəzərə alınıb. Yenə olduğu kimi otoplen sistemi var. Rozetkaların sayı çoxdur. 6 rozetka var təkcə mətbəxdə. Yəni burada da bütün sistemlər nəzərə alınıb. Baxın burada Dövlət verən atopleyadır, yəni mərkəzi istili sistemidir. Çox issidir. Hal-hazırda evdə yaşayış yoxdur, amma mənzil çox issidir. Yəni poteloq da işlənilib. Belə əziz YouTube izləyiciləri, zəhmət olmasa kanala abunə olun, videoları like edin, daimi izləmədə qalın. Sağ olun.